İran, İsrail hərbi aerodromlarının və hətta Mossad qərargahının müvəffəqiyyətlə vurulduğunu, İsrail isə İran raketlərinin uğurla dəf edildiyini və heç bir real zərər görmədiyini iddia edir. Eyni zamanda hamı İranın 20 miqyaslı raket buraxılışını, hətta döyüş başlıqlarının İsrail ərazisinə çatdıqda necə partladığını əks etdirən videoya baxıb. Bu fikirləri rusiyalı politolog Igor Karatchenko deyib. Karatchenkonun fikrincə, hər iki tərəfin iddialarının doğru olub-olmadığını təsdiq edən video faktlar yoxdur və bu bir sıra suallara yol açır. Çaşdırıcı olan nədir? Təsirə məruz qalan, vurulan İsrail obyektlərinin video və fotoşəkillərinin olmaması. Bizim əsrdə hər kəsin cibində smartfon var və hər şey qeydə alınır. Tutaq ki, İsraildə hərbi senzura və şüurlu əhali var. Zərbələr və dağıntılar olsa belə internetə yerləşdirilmir. Bəs kommersiya kosmik peykləri, onlar yəqin ki, İranın zərbələrinin nəticələrini qeyd edərdilər, amma belə şəkillər də yoxdur. Daha doğrusu, hələlik yoxdur. Bütün bunlar qəribədir, çox qəribə. Start var idi və döyüş başlıqları bir yerə dəydi. Heç olmasa bəziləri dəydi. Sonra yalnız sözlər idi. İran, biz varıq, İsraildə hər şey vuruldu, zərər yoxdur. Səhər saatlarında Çaxal yenidən Livanın canıbına zərbələr indirməyə başlayıb və bunu təsdiqləyən həm videolar, həm də fotolar var. Bəs o zaman İranın hücumunu təsdiqləyən video və fotofaktlar niyə yoxdur?